Sonuncu növbədən kənar parlament seçkiləri gözlənildiyi kimi büsbütün saxtakarlıq şəraitində keçirildi. Biz bilirik ki, ümumiyyətlə 93-cü ildən bu yana, Heydər Əliyev hakimiyyəti qəsb eləyəndən bu yana heç bir seçki ədalətli, şəffaf keçirilmib, rəqabətlik mühitində keçirilmibdir. Əvvəlki illərdə alababat bir seçki mühiti olursa da, seçki yarışı imitasiyası edilirdisə də hakimiyyət tərəfindən, sonuncu illərdə keçirilmiş referendumlarda, prezident seçkilərində, bələdiyyə seçkilərində, parlament seçkilərində ümumiyyətlə seçki institutu bir dəfəlik ləğv edilibdir. Heç onun imitasiyasına da çalışılmır. Bütün şərtlər aradan qaldırılıbdır. Sərbəst toplaşma azadlığı yoxdur, media azadlığı yoxdur, siyasi məhbuslar azad edilmir, diskussiya şəraiti yoxdur. Müxalif insanlar, fərqli düşünən insanlar təqib edilir və təbii ki, belə bir mühitdə keçirilən seçkilər belə saxtalaşdırılmalı idi. Sosial şəbəkələrdə seçki saxtakarlıqları haqqında məlumatlar dolub daşır. Çünki zamanə elə zamanədir ki, artıq internet texnologiyası, multimedia texnologiyaları, müxtəlif kameralar, gizli kameralar, smartfonlar bu saxtakarlıqların gizli edilməsinin qarşısını alır. Nə qədər çalışsalar da, hətta rəsmi web kameralar bağlanmışdır bir sıra məntəqələrdə, yəni MSK həmişə belə öynə-öynə məlumat verir ki, bu qədər məntəqələrdə web kameralar qurulaşdırılıbdır və seçki günü gün ərzində onlar fasiləsiz çalışacaqlar. Amma hətta həmin kameraların özünü də ifşa elədilər, ayıq, saçıq. Sayıq müşahidəçilər gördülər ki, kameralar skoçla bağlanıb, ya qabağına bir əşyə qoyulub ki, məntəqədə baş verənlər görsənilməsin. Beləliklə, bu məlumatlar danılmaz hala gəldi. Baxmayaraq ki, İlham Əliyev deyirdi ki, bizdə qərbin də qibdə edəcəyi şəkildə bir azad demokratik seçkilər keçirilib. Amma bu qədər ictimai qınaqdan, baskıdan, rişxənddən, tənədən, tənqiddən, qınaqdan sonra məcbur oldular bir neçə dairədə seçkilərin nəticələrini ləğv eləməyə. Əslində, bu seçki dönəmində ən böyük saxtakarlıq elə fevral ayının 13-də MSK-nın saxtakarlıq ucbatından bir sıra dairələrin nəticəsini ləğv eləməsi saxtakarlıq oldu. Bu, özü ən böyük saxtakarlıq idi. Yəni, 125 dairənin 125-ində də total saxtakarlıq olubsa da, məhz 4-ünün nəticələrini ləğv eləmək, bu elə saxtakarlığın pik nöqtəsi idi. Bu, qətiyyən doğru deyil. Düzdür, 13 dairə ilə bağlı materiallar təzədən dairənin özünə göndərilib. Həmin dairələr güya ki, bu məsələləri obyektiv araşdırıb, konkret qərarlar verməlidirlər. Bu qərarlar da siyasi qərar olacaq. Necə ki, o 4 dairə ilə bağlı qərar da hakim ailənin özündə verilmişdi. Yəni, o MSK-nın müstəqil qərarı deyildi. Necə ki, 125 dairə üzrə əvvəlcədən hakimiyyətin seçiləcək deputatlar siyasi olmuşdu. Sonra bir force major situasiyasında ləğv ediləcək dairələrin siyasi da İlham Əliyevdən, onun ailəsindən gəlmişdi. İndi dairələrə göndərilmiş işlərlə bağlı da DSK-lar MSK-dan gəlmiş təlimat üzrə çalışacaqlar. MSK-ya isə təlimatı sözsüz ki, İlham Əliyev verəcək. Bəs biz neyin əməliyik? Bu haqda biz dəfələrlə danışmışıq. Bunun yeganə bir çıxış yolu var. Bəşəriyyətin icad etdiyi və bundan fərqli bir yol görmədiyi kütləvi etiraz aksiyalarıdır. Biz Milli Şura olaraq bu seçkiləri boykot edəndə də qərarımızı dönə-dönə izah elədik ki, əgər cəmiyyətin müqavimət halı uyğun bir səviyyə çatdırılmayıbsa, cəmiyyət hakimiyyəti güzəşlərə məcbur edə bilmirsə, cəmiyyət hakimiyyəti azacıq yumuşalmalara məcbur edə bilmirsə, o seçki saxtakarlığın qarşısını da ala bilməyəcək. Mən seçkilərə qatılmış adamları qətiyyən satqın, hökumətə satılmış belə epitetlərlə damarlanmaq istəmirəm. İnsanlar ürəklərinin səsindən qərar veriblər və bu qatıldığı sürəcdə də xeyli ciddi faktlar toplayıblar. Amma soruşanda nəyə nail olduz? Məlum olur ki, bax, hamısı istisnası olar deyilər ki, bir çoxlu saxtakarlıq faktları
əldə elədik və hakimiyyəti ifşə elədik. Əlbəttə bu gözəldir, amma seçkiyə qatılmağın əsas hədəfi bu deyildi axı. Zaten nə Azərbaycanda, nə dünyada Azərbaycanda keçirilən seçkilər haqqında fərqli bir düşüncə yox idi. Çünki bayaq da qeyd elədim ki, bütün dünyada Azərbaycan xalqı da bilir ki, Azərbaycanda seçkilər total şəkildə saxtalaşdırılır və nəticələr əvvəlcədən hakim ailədə müəyyənləşdirilir. Sadəcə olaraq biz ayrı-ayrı saxtakarlıq detallarını ifşa edirik, fiksə edirik və bu da bizim emosiyalarımıza səbəb olur. Çıxış yolu, fərqi yoxdur. Bu seçkilərin nəticələrinə olsun və digər bir problemlə bağlı olsun və yaxud məsələn, tutaq ki, gündəmdə yeni bir problem yoxdur. Sadəcə olaraq, ölkəni satqın, Azərbaycan xalqını nifrət edən, xəyanət etmiş, talançı Əliyev rejimindən azad eləməli. Bax, əsas hədəf budur. Onun üçün gecə-gündüz çalışmalıyıq. Bunun da bircə yolu var. Xalq meydanlara çıxmağı bacarmalıdır. Əvvəlcə meydana çıxmaq icazəsini təmin eləməlidir, mütləq. Onun üçün də güc lazımdır. Sonra meydanlara sahib olduqdan sonra da xalq iradəsini ortaya qoymalıdır. Bu qədər sadə və bəsit və mən əminəm ki, bu olacaq. Yəni, Azərbaycan xalqının keçmişinə baxanda görürük ki, biz heç də az fədakarlıq nümunələri göstərməmişik, heç bir xalqdan. Məsələn, qonşu Gürcüstanı götürək, bizdən xeyli qabaq demokratiya ulaşırlar. Amma demokratiya uğrunda mübarizədə, yəni orada Şevardnadze rejiminə qarşı mübarizədə bizim cəmiyyətdən çox fədakarlıq nümunələri ortaya qoymuyorlar. Sadəcə şərtlər fərqlidir, o reallıqlar da nəzərə alınmalıdır və ümid verici odur ki, biz addım-addım hədəfə doğru gedirik. Əlbəttə, cəmiyyətin passivliyi biraz insanları, bu cəmiyyətin dəyişməsini istəyən insanları narahat edir, amma hər halda biz ölü nöqtədə deyilik. İrəliləyirik və o hədəfə çatmaq üzrəyik. Əminəm ki, bu yaxınlarda baş verəcək. Hamını mübarizə, kütləvi etirazlara səsləyirəm. Buna çalışmaq lazımdır, bu məsələdə həmfikir olmaq lazımdır. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.